Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Qaradağ rayonunda Sədərək Ticaret Mərkəzindən yanğın baş verməsi barədə məlumat daxil olub. Bu barədə Fövqəladə Hallar Nazirliyindən bildirilib. Məlumat qəbul ediləndən dərhal sonra Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğınından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri və Xüsusi Riskli Xilas Etmə Xidmətinin müvafiq xilas etmə qüvvələri çağırış üzrə cəlb olunub.